Şəmkirdə Vüqar Əşimovun xatirəsinə həsr olunan ənənəvi Şəmkir Chess 2019 beynəlxalq super turnir başlanır. Yarışda 8 ölkənin qrasmeysteri iştirak edir. Şəmkir Chess FIDE-nin təsnifatında ən mötəbər, bir nömrəli super turnir sayılır. Onun reyting göstəricisi orta hesabla 2778-dir. Bu nə deməkdir? Turnir iştirakçılarının 6-sı FIDE-nin reytingində ilk onluğa daxildir. Onlardan dünya şempionu Norveçli Magnus Carlsen, keçmiş dünya şempionları Vişi Anand və Bolqarıstanlı dünya şempionu Veselin Topalovu qeyd eləmək olar. Bütün bu məqamlar Şəmkir Chess turnirinə 22-ci kateqoriyanı verməyə mümkün edib. Müqayisə üçün deyək ki, son 5-6 ilə qədər FIDE-nin təsnifatında ən mötəbər sayılan Vekan Z yarışı yalnız 20-ci kateqoriyaya aid idi. Bütün bu məqamlar haqqında açılış mərasimində məlumat verildi. Görkəmli qrasmeysterimiz Vüqar Həşimov haqqında geniş söhbət açıldı. Qeyd olundu ki, 2009-cu ildə Serbiyanın Novi Sad şəhərində Avropa çempionatında məhz onun həll edici qələbəsi Azərbaycan komandasına böyük nailiyyət qazandırdı. Qrasmeysterimizin qısa, lakin şərəfli ömür yolu haqqında video şərh nümayiş etdirildi. Şəmkir rayon icra hakimiyyətinin rəhbərliyi yarış iştirakçılarını və qonaqları salamladı, onlara uğurlar arzuladı. Azərbaycan Gənclər və İdman Naziri Azad Rəhimov Respublikamızda şahmatın ən populyar idman növlərindən biri olduğunu qeyd etdi. Xatırlatdı ki, hələ Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycanda 70-ədək şahmat məktəbi açılıb. İndi onların yetirmələri ölkəmizi ən mötəbər beynəlxalq turnirlərdə, dünya və qitə çempionatlarında uğurla təmsil edirlər. Belə turnirlər həqiqətən də Azərbaycanı dünyaya tanıtmaq, Azərbaycanı həqiqətən də bir idman ölkəsi ki tanıtmaq gözəl bir vasitədir və biz belə düşünürük ki, gələn illərdə də bu turnir davam olunacaq. Turnirin təşkilat komitəsinin üzvləri, Dövlət Neft Şirkətinin vice-prezidenti Xalid Məmmədov, habelə Sinerji Şirkətlər Qrupunun direktorlar şurasının üzvü Fərid Hüseynov əmin olduqlarını bildirdilər ki, bu yarış Respublikamızda şahmat inkişafına yeni təkan verəcək. Mərhum qrasmeysterin atası Qasım Həşimov övladının xatirəsini əziz tutduqlarına görə tədbir iştirakçılarına təşəkkür etdi. Turnirin keçirilməsində əməyi olan hər bir kəsə, xüsusilə də ölkə başçısı İlham Əliyevə minnətdarlığını bildirdi. FIDE-nin vitse-prezidenti Mahir Məmmədov Şəmkir Chess turnirinin iştirakçıları haqqında qısa məlumat verdi. FIDE-nin reytingində ən yüksək kateqoriyalı turnirin məhz respublikamızda keçirilməsini bütövlükdə Azərbaycan idmanının böyük uğuru kimi qiymətləndirdi. İnanıram ki, heçkilərin sayı az olacaq və inanıram ki, maraqlı partiyalar sayı çox olacaq və ümid edirəm ki, Azərbaycanlı şahmatçı qalib gələcək. Açılış mərasimində qonaqlara və yarış iştirakçılarına musiqi proqramı təqdim olundu. Azərbaycan Şahmat Federasiyasının birinci vitse-prezidenti, turnirin baş hakimi Faiq Həsənovun iştirakı ilə yarışların püşkü atıldı. Turnirin bütün iştirakçıları Norveçli dünya şempionu Magnus Carlsen, Çin Xalq Respublikasının qrasmeysteri Din Lijen, Hollandiyalı Anish Giri, Rusiyalı Sergey Karyakin və Aleksandr Grishuk, keçmiş dünya şempionları Hindistanlı Vişi Anand və Bolqarıstanlı Veselin Topalov, Çexiyalı David Navarro və nəhayət Respublikamızın nümayəndələri Şəhriyar Məmmədyarov və Teymur Rəcəbov səhnəyə dəvət olundular. Püşkün nəticələrinə görə ilk turda Şəhriyar Məmmədyarov Rusiyalı Aleksandr Grishukla, Teymur Rəcəbov isə dünya şempionu Magnus Carlsen ilə qarşılaşacaq. Xatırladaq ki, əvvəlki 5 turnirin üçündə Magnus Carlsen, ikisində isə Şəhriyar Məmmədyarov qalib gəlib. Carlsen oynayan turnirlərdə bir tək Carlsen favorit sayılır. Çünki o turnirlərin demək olar ki, 80%-ində, 90%-ində qalib gəlir. Amma bu turnirdə mən 2 dəfə qalib gəlmişəm. Sözsüz ki, bura 3-cü dəfə qalib gəlmək üçün gəlmişəm. Fikirləşirəm, çox maraqlı turnir təkibi var və çalışacaq ki, bu ildə yaxşı oyunlarımızla yadda qalaq. Amma çox çətin bir turnir olacaq. Sonda əlavə edək ki, Şəmkir Chess 9 turdan ibarət olacaq və aprelin 9-una dək davam edəcək.